Hamza selam, mən də Lahıncəliyə videoya hoş gəlmişsiniz. Bugün fan və sərgərmi dəqiqələrimizin olduğu və güldüyümüz dəqiqələrin olduğu videoya başlayacaq. Bəli, düz bilmirsən, Happy Wheels oynayacaq bir. Əgər videolarımı sevmişsiniz, kanalı subscribe eləməyi və dibindəki o çın çın səsə belə var. Bura qoyacağım da, oradan bir imba öcə edirəm də. Maşallah, həqiqətə mən rahnıma qoymuşam. Aşağıda bir cəhə subscribe bu, bir cəhə zənci bu. Bəs vurun bura, gidək. Videomuza. Hamza selam, yine bugün Dede Bala videosu ile bağımıq. Gecək bugün görək bulağın başına ne maceralar getir. Gedək baxaq. Baba, çoxdan çək sürməmişdik bağım. Yaxşı oldu ki bağım gəldik çək sürürük. Vəli niyə səfək kimin düşmüşük qətarında olsun? Oğlum, mən özüm də bilmirəm niyə qətarında olsun düşmüşük. Görək axirimiz nə olacaq? Baba. Can bala, nə deyirsən? Baba. Hə, nədir? Baba, sənə söz soruşacaq. Nə mənə soruşacaqsın? Ay. Baba. Ay, bay. Yox. Yemə babamı, yemə. O mənim dedəmdir, yemə sən onu. Ol, ötür. Təyəri ötür, təyəri ötür. Ötür təyəri, sən nə demə, ağzınca oyunu açır. Təyəri ötür, təyəri ötür. Yemeyim mən, məncə daldan çıxam. Çıxıl. Çıxıl amına qoyum sən. Çıxıl bu ölçümdə çıxıl. Uşağımda tikə parçalarız. Sizi heç var əff eləməyəcəm. Qoş eləyəcəm mən. Çıxıl. Çıxıl. Oğlum öldürdüz. Yaxşı elədirsə öldürdüz vəli. Söyməzdim biləsin əslən. Baba, niyə mənim dalımda pis danışsan baba? Yaxşı eləyirəm. Həmişə başıma bəlasın. Öl görüm. Öl. Onlar da öldürməsə mən öldürürəm. Baba! Bacı, sən... Bacı, sence kismette götürdün beni vurdun. Elbette vurmadın. At. Baba, beni dalda koyma. Baba. Baba. Hey. Baba. Oh. Baba, ben gittim, sen kaldın. Hele de ciğerim, yine sen kalmışsın. Allah da. Bunu öcə açdıq ki, dedelerin dağısını heç vaxt pis cahit almışmıyorsun. Danışsan bu belacılar başı var. Bak, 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 bak. Ah, öldü. Ah, üstüne de bir daha getir. Allah. Baba. Ya bu seyircek kutup da vurandı, ne haberindir? Bak, mətəl eləmişsin ha, məni. Mənim ne kadar dərzim aşkım var. Şatda gedəcəm, mənim ne kadar təşrif yollayam. Olsun ol, yollasan da ne olacaq? Ölüm de hiç, eyvah, uçduk yine. Baba. Canım bala. Baba, çoxdandır, daha mən səndən bir yer istəydim, almışam. Ne mənə? Ne mən istəydim mənə? Deymişsən mənə. Ay. Oğlum, biləsə sözünü saxla, 3 aylıq olma, şey deyim ben. Öz minibü metruva. Baba. Çayxına gelirik. Metronun içine çayxına minmezler çox. Olsun o müftiyat. Gidak minak. Çayxına minsak müftiyat düşer. Baba, niye gel müftiyat çox? Tüm pul vermirik. Çayxına gelirik çaydan. Bak bir göğüne şüpheler sındıra sındıra gelirim. Metrodan yeğen gelirim. Amına koyayım ben. Uhu. Baba, kolum çıxdı mən. Olsun baba, sen kolum çıxsa da yaxşısın. Sen yine de oğlumsun. Ne kadar kolun çıkmış olsa da oğluma. Oğlumsun benim. Düşme. Düşme, düşme. Bu ahir fürsatımızdır. Gel, yaxşı istifadə edelim bununla. Boş dedi. Koca kişi. Koca kişi getirmeyin. Yazıqdır koca kişi. Ben burada nerede çıkayım üstümde? Allah sizi kessin. Ben burada nerede çıkayım üstümde? Benim de bir təvanayım var. Geç. Adəmi buxar qudrətim var mənim, əsbədə də heç. Bu nə işdir axı? Hə, siz deyin. Hey, deyirsiniz ki, bu çıxa bilər oradan. Çıxamadım. Baba, mənim sənə etimadım var, eləyə biləsən. Mən nə eləyə bilirəm? Adamam ha mən. Oğlum, sən alamayacağım. Niyə düşürdün, niyə düşməyədin, ölməyədin. Mənə nə? Mənə mərbutiyyət yoxdur. Ölürsən, öl, qalsan qal. Mən öz yolumu geyeceğim. Bir tarafımı karşıyam, mən de uşaq saxlayacağım. Oy, oy.
Ay, oğlum tıkanmadım. Yine geldim ben. Baba. Sen ne budur Amip adamsan? Baba. Oğlum Amip ne mi ne? Amip daha taşselli olur. Beyni bir tane olur. İyi sen et ay yani. Hey ben et ay yok sen et ay. Oy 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 oy. İyi ustu. Hiç. Hiç ihtimal vermedim ve tuttuk. Sezi gibi. Sezi gibi oğlum. Baba. Baba ben metro indirirsem. Olsun baba mindireceğim. Sen metro mindir. Sen o istemenle. Baba bunlar niye bize benzer çok? Bilmirəm oğlum. Bunlar asıplılar. Düzeyxeler yoktu. Piyada geyirlər. Metro eminsinə. Bak bir bizim düzeyxemiz var. Bizim pulumuz var. Biz pulluyuk. Neyse baba ki böyle belə pullusa. Baba. Bilet alırdıq. Kardeş bize bilet ver. Kardeş. Niye öldürsən mi? Deyim bilet ver bu. Da bilet verimi qeybile çatındı. Hə? Da bilet vereceğim. Allah sana kessin. Ama öldürme adam. Bilet veren mi? Dedim bileti yoktu. Olmasın da. Gel bilet olabilir. Bu niye orada durur bu? Niye bunu alır bu? Geç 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 geç. Hop. Baba. Canım bala. Baba biz niye çayxına miniriz metroya? Olcu söylerim olcu istedim. Mənim de çayxına geliriz. Piyabandan gidebilirdik da. Niye? Metronun geliriz. Hava çayxı. Ol bala sen bugün ne çok sual soruyorsun ha? Gözümü alabılacaksın ha yavaş yavaş. Başlı arvat sen de. Ha arvat niye çayxı gelmir? Söğür da bir tarafı getir bura söğür. Uttuk. Canım oğlum benim. Uttuk uttuk. Sümeyye. Çoxdandı bahem çıkmamışdı. Yaşı yaxdı biraz dolanaq. Oradan senden bahem geyicek bir yer. Ara para sen ben əsker. Bir yana paracağım da bilər bir nəşim var. Əsker biz yerleri aparma ha. Dedem savaşar. Dedevi neyin sen ağa? Mən yandıyam ba. Dedeza ötürəcəksin. Necə ya dedəvi ötürəcəm? Dedəvi ötürəcəksin da. Oha. Gördün? Dedəmi ötürsəm bu cürələr. Allah! Sənə bir daha etimad elədim. Qalqıcım çıxdı əsker. Əsker qol, qal, qanım çıxır mənim əsker. Neynin? Ol, kızım neynin maksum əgə? Neynin? Neynin? Bax, mən əlimlə bağırsaqlarıma yapışmışam. O bindi bəncə neyniyəm? Əsker, vəli la ötür motor salim qalıbdı. Biz patlamışıq, cırılmışıq, vəli motorum salim. Bəli, olsun motoru təmirə verməkdir. Özümüz, özümüzə də olur olsun, motoru isə olmaz. Motor mənim canımla ciyərimdir. Səhərdən də getmişəm pazara, bir daha fəqət uşağı bezəl ala bilmişəm. Vəzət bahadır, bax, belə düzəməli bir izət yoxdur. Qeyvət dağılmayın, dağılmayın. Ulan, mən nəmə qəp pul vermişəm sizə, dağılmayın görüm. Bəd bir iş gördüm mən indi, hadi de. Mən niyə axı potacanımla həyyacı yerim dolu? Heyvan qıçım səndi. Mən bu potacanımla niyə həyya dolanıram axı? Məndə ki səfiyyətliqdir da, nəmin olsun. Bax, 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 gəldi dalınca gülüm. Yeşəm, yeşəm. Sümən yesəyə gətmişəm, bağda qəşə sizdə eləyəcək. Bugün təbiyyət günümüzü, təbiyyətdə gərdiş eləyəcək. Olsun, əsrə gərdiş eləyərik bugün. Gün, geçer gün olacak inşallah. Bəli, senden olduğum her gün mənə geçer gündür. Uy, vay. Allah. Azcay, ben sana demiştim geçer gün olsun. Niye ben tıçılardım beni be? Kızım. Kızım, ses salma, ben de ölmüşüm. Azcay! Ben gebeyek qoğluma əməl eləyənmədim, vəl olsun. İndi qoğluma patladıq, ey. Kız. Kız, sen ne çiğni bir şeymiş sen. Bir daha dayım bakım anı patladı. Ben sayesem giyitere. Bak Sümeyye bir şey de. Yığıla patlayasın, eliyasın olmayacak ha. İşimize gücümüze bak. Bak bura. Asker ben bağırsaklı abi neyineyim indi ben ha? Neyineyeceğim bu bağırsaklı abi? He, götürüyorum bunu. Götür tapar. Bir tapar. Bağırsaklı. Əsker. Bağırsaklı bağırsaklarımla mı yatılı? Bağırsaklarımla ne yiyeceğim ben? Ha? Ha? Daha dertli deyen bir yerim vardı. O da özümünü ne yapardın?
O da patta attılar. Neye gideceğim? Sen ne derdiyesin ak? Ben bu ağacını, ben bu maşını çok derinde hal edeceğim. Bak buraya bak. Hey, yarısı orada adam. Ben cemun yağına. Çevre. İyi bak kolumsun da. Oltusuna söz desen kolumsunlar da. Kız şimdi canlık çok zaten. Motordan düşürüm. Ağrım da çaparçı olur. Özümün kolum damarlarımla vəst oluyor birbirine. Ne zindi canını takmayan bağımda. Ben kabinim istiyorum. Zindi canını bu. Mənə demişdi, mən sənə prensiz eləyəcəm. Niyə kəbinimi ver? Mənim kəbinimi ver! Mən dedəm evinə gecəm. Bəs səndə nə maxı? Din axı be. Köpəşə. Din. Niyə dinmisən? Hə, düzdür. Ölmüşdür. Yadımdan çıkmıştı. Yalandan değinmişim. Cem birini tapıp ona değinim. Çabra çürüm. Arvad öl çürüm. Arvad öl. Bayağıdan da çabını istiyorsan benim. Başımın ətin yiyorsan ben. Da. Koymadın düzemeli başlı ölüm bak. Ne oldu? Sümeyye düzemelli yapışçı ceyecek. Bu seyi daha istemiyorum burada. Ölümde. Bildiğin. Asker ben düzemelli yapışırım. Sen düzemelli sürer misin? Sen başıma ben akbılmış. Bir daha leyaqatın olmadı. Bir daha maşın alasın. Elə motorla gezdirirsin arvadı. Elə sen leyaqatın bey bilər. Motorla gezdirirsin. Motorla gezdirirsin bilər. Bu heyvah geldi. Koymayacağız. Eyvah. Arvadımı apardılar. Arvadım öldü. Her defa benim arvadım ölür. Arvadımla ne işiz var? Arvadım öldü. Kan süzür oradan. Bak bir. Bence arvadım ölmeyeydi. Şimdi ben evde ne yaşayacağım? Oğlum bak bu merhale biraz acayip merhale deyip biraz dişçeye oturasın ha. Diş doldurasan içimizdə salim gedək emimizə yaxçı. Yaxçı baba, mən diş doldururum, fəqət bir şərtin. Şərtin nə mənədir? Fəqət məcəl sonu pəncələsə. Almıram bilə bən. Git. Öldürəm sonu pəncələmərəm bilə bən. Geç görüm, geç. Sıra. Baba. Düşmü üstümə baba. Baba, çəkil öyle baba. Baba sana da bir söz deyende lap özümden çıksan ha. Bir de seninle bir zat istemeyeceğim. İsteme hiç istemiyorum bir zat istiyiz. Olsun ben istemiyorum seninle bir zat istiyorum da. Hesabıma kattın birbirine. Sen benim hesabında var. Vardı. Hesabım da vardı. Aa düğmeye bas. Niye basmak o düğmeye? O düğmeye cevap basasan. Niye basmak? Harda kırmızı düğme gördün cevap basasan. Niye bu kimin mantığıydı? Basmasan ölesen onun mantığıydı. Cevap o kırmızı düğmesini basasan. Niye akı basam? Bak basmasan bu sıralarda ben demiştim. Alması kırmızıca ihtiram koyuyordun. O düğmeni basaydın. Baba, bu sey o kırmızı düğmeyi etmem basa. Yoksa deyim de basarım. Etmem basa. Kırmızı düğmeye basmasa için öğrencinin kemancılar bizi öldürür. Yoksa sen ne çok gülmüş çıktın burada. Ben evvelden çok gülmüşydim. Sesimi çıkartmazdım. Hanım cep bahçın emine var içeride. Hanım ne mi ne vardı içeride? Hanım. Ne mi ne vardı? Bak hanımı niye telat mı var? Ne şahı? Hiçlik. Baba. Baba aldık.
sarı olan çəkil elə, çəkil elə. Çəkil elə, qubuncu. Aha. Yaxşı. Baba, qırmızı düyməyə bas. Yaxşı. Bastım. İndi qırmızı düyməyə bastım. Qollarına düşdü. Qım. Öyle arvat. Öyle arvat. Arvat lüt oldu. Boyun öldü. Yok yok. Kuş. Koyma kuş. Baba gördün həmişe mənim sözümü baxsan qəşe testil qabağa gidərik. Eğer PlayStation 5'da olsam ben de lap qəşək qabağa gidərik. Bildin? Yox atma lan. Allah. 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 Yaxşı dostlar, birazdan video görür. Video sevdiyseniz like eləməyi və kanalı da subscribe eləməkdə yadınızdan çıxmaz. O bizim videodan özünüzü yaxşı baxın. Feylən Allahın əmanında. Xudahafiz.